balaca rəssamlarım və rəssamlığa marağı olanlar, bu günləri icmaldan atdığımız mənə əl işlərinizə baxacağam və deyim ki, video çox da uzun olmayacaq. Ümid edirəm ki, bunu dedikdən sonra 20 dəqiqəlik bir video çıxır, 30 dəqiqəlik. Ev yoxdur. Əsas oda çəkirik. Və bunu deyim ki, bir dəfə keçən videoda, yəni bir dəfə dediyim keçən videoda bir balacamızın şəklinin altına yazmışdım ki, bu axşam videoda sənin şəklin olacaq. Və mən o qədər şəkillər çox idi. Həqiqətən keçən videoda şəkillər həddindən artıq çox idi və mən çaşmışdım, o uşağın ərsini paylaşmamışdım. Və uşaq da yazır ki, müəllimə, bəs siz demişdiniz paylaşacağam, baxacaqsınız. Əslində baxmamışdım çünki çox olmuşdu şəkillər və qarışdırmışdım. Amma tükər demişkən telafi elədik. İlk sənin əl işindən başlayırıq. Yazıb ki, salam müəllimə, necəsiz? Ümid edirəm ki, yaxşısınız. 15 yaşım var, kursa getmirəm, özüm çəkmişəm. Əvvəlki postada dizayner olmaq istədiyimi demişdim. İndi fikrimi dəyişmişəm və nə olacağımı belə qərar verə bilməmişəm. Bu qərarsız qaldığım anlarda da rəsm çəkməyi özümü düşünür və rəsm çəkir. Problemləri unudarkən rəsmi çəkmək. Sən artıq rəssamlığı, rəsm çəkməyi hobbi kimi görsən və belə yanaşmağın da məhz buna görədir. Məndə məsələn sənətlə peşəni ayırmaq məsələsi var uşaqlar. Məsələn, sən bir şeyi sevgi ilə, məhəbbətlə yanaşırsansa, özünü yaxşı hiss eləmək üçün onunla məşğul olursansa, bu sənin artıq hobbindir. Mən elə düşünürəm. Amma sən sevdiyin bir peşə olaraq bunu düşünürsənsə, yorulanda da, yorulmayanda da bunu istəyərək edirsən. Çünki sən bunu sən seçmirsən və sən bunu həqiqətən istəyirsən. Yəni mən rəssamlığı mənə elə görürəm. Mən hər an, hər dəqiqə rəsm çəkə bilərəm. Keyfim istəyəndə də, istəməyəndə də. Yəni artıq bu işimdir, həm də sevdiyim bir işdir də. Yəni bu fərq var. İnşallah diqqətli düşün. 15 yaşın var. Ona əsasən özün otur. Nədə özünü uğurlu hiss edəcəyini düşün. Valideynlərindən də məsləhətləşə bilərsən. Bəzən valideynlərimiz daha oturmuş peşələr var ki, məsələn, həkim ol, polis ol falan deyirlər. Amma sən özünü harda görə biləcəksənsə gələcəkdə araşdır. Çox araşdırmalar elə. Özünü nədə xoşbəxt hiss edirsənsə ona bax. Və əl işində də günə baxanda iki iş atı. Mən günə baxan daha çox bəyəndim. Rənglər olsun, mavi, sarı, qara, bunların uyumunu, bunların birgə ahəngini mən çox sevirəm və bu işində də göstərmişsən, afərin sənə. Digər işimizə baxaq. Sizcə heykəlin quruluşu necədir? Bir də fonu pis olub deyir. Bir fon məsələsi var uşaqlar. İmtahanda uşaqlar tələsirlər, fonu elə belə qaraltı kimi atırlar. Burada məsələn oval var, sanki heykəli ön plana çəkməyə çalışmısan, amma sən öz işini arxaya atmısan. Daha da, yəni o daha fon arxada olan bir şeydir. Fon da zaten arxa deməkdir. Sən onu heykəlini önə çəkmirsən və bu biraz pis bir şeydir uşaqlar. Nəyə görə? Artıq rəssam, peşəkar insandır. Baxan kimi biləcək ki, sən bunu tələsərək eləmirsən və ağ hissələri ağ görsəməmək üçün eləmirsən də bunu. Ona görə bu sənin balını da aşağı təsir edə bilər. Amma pis deyil işin, qəşəngdir. Burnu xoşuma gəldi. Dodağı da pis deyil. Sadəcə çənə hissəsi azdır. Veneranı işləyib də. Veneranın alnı çox yekədir ha. Bir də saç hissəsi falan çəkdim. Yəqin internetdən ya Pinterestdən çəkib şeyləmirsə, ona görə bu müəyyən xırda səhvlər var. Və ən böyük, önəmli sual verirəmsə, 11-ci sinifsənmi? İnşallah qəşəngcə uğurlu nəticə əldə edərsən. Biraz da üstünə düşsən, məqbul ala bilərsən və dediyim səhvləri düzəltsən, əla. Salam müəllimə, necəsiz? Necədir şəkillərim? İlk növbədə deyim ki, əladır, yəni əla şəkillər görürəm. 1-lə 3-cü şəkli mən çox bəyənmişəm, ikisini də seçmişəm. Limon, üzüm. Yağlı boyayla işləmişsən, elə görürəm. Biraz da o kontur hissələrini, o xırda detallarını fikir verirsən. Çünki yağlı boya kimi görsənir. O yağlı boyanın kətanlar var, kağız kətanlar, o vibe verir. 3-cü işində çox qəşəngdir. Geyim üzrə. 2-ci işində qəşəngdir. Sadəcə mən sonuncusu mənə daha yaxın, daha gözəl gəlir də bunu deyim. Elə tonları daha çox sevirəm. Bir də YouTube kanalı var bu balacamızın. YouTube kanalı adı, yəqin orada görürsünüz də, rəssam.sevinç olmalıdır. Elə bir mən YouTube'da fırlanarkən, belə deyək, önümə çıxmışdı onun şəkilləri, videoları, video reysləri. Uğurlar sana, belə əl işlərini paylaşın. Yəni bu çox yaxşı bir şeydir uşaqlar. Həm motivasiya olursunuz, davamlı formada eləməyə çalışırsınız, həm də qabağa gedirsiniz. Yəni əl işləriniz olsun. Salamlar Tərənə müəllimə. Sizin videolarınızı sona kimi izləyirəm və çox sevirəm. 10 izləyicini sevirəm. Ondan işini seçib atıb. Və şərqini daha çox maraqlı. Deyir ki, hamısını paylaşın. Deməli, mən balaca, qəlbi gözəl rəssamlarım, belə deyim. Mən çoxunuzun əl işinizi hamısını paylaşmaya çalışıram. Amma burada da seçmişəm. 10 işi atmışam, mən 8-ini seçmişəm. Burada görürəm də 8 dənəsini seçmişəm. Və çalışaq ki, az şəkil atayım uşaqlar. Çünki mən bu videonu davamlı formada çəkməyə çalışıram. Onu görürəm ki, o qədər şəkil atırsınız. İnanırsınız, mən belə qalıram.
ayda video çəkmir. Əslində mən çəkməyi çox istəyirəm. Əl işlərinizə baxmağı çox istəyirəm. Söhbət ondan getmir. Sadəcə çatdırma məsələsi var. Hələ nə qədər də uşağın da əl işi var. Ona görə problem yaşayıram. Video, izah videosu oldu, rəsm videosu olmadı. Nəysə, başlayaq. Məsələn, fırın əlcəyini çox xoşladım. Digər, məsələn, ilk işinə nisbətən daha çox xoşuma gəldi. Forması olsun, kreativ düşüncədir. Bir də əl dəsmalı. Mən ilk baxışda ona kitaba oxşatdım. Yəni görürəm ki, burada məsələn detallara fikir verirsən. Və Şahin bir dəfə videosunda rest videoma demişdi. Yazmışdı ki, elə bilirsiniz ki, mən şəkillərdə bir dəfə çəkirəm. Mən zaten həqiqətən elə bilmirdim də. Yəni bir dəfə çəkdiyimi düşünürdüm. Amma səmimi formada dedik ki, yəni mən belə eləyirəm, siz elə düşünməyin. Baxın necə zəif düşüncəli insanlar da bizim kanalımızda. Aha, əl kremi. Məsələn, əl kremin yanındakı o qutu olan şey oxşuyur. Gloss qutuları olur ya, səhv deyirəm, onu oxşatmadım. Mən ilk baxışdan elə oxşatdım. 4 küc aynada. Aa, 4 küc aynada aynı şeyi görürsünüz. Onu da əks elətdirir. Aha, poster. Rəssamın posteri onun əl işləridir. Poster demək, əlbəttə fərqli bir şeydir. Amma biz rəssamlar posteri divarda asmaqdansa öz əl işlərimizi paylaşmaq daha çox. Paylaşmaq deyəndə asmaq xoşlayırıq. Nəysə. Aha, heykəl dişləyib. Bax, bu qolsuz başsız heykəl bilirsiniz. Mütləq görmüş olarsınız. Adı nədir? Sizdən sual verim. Çox qəşəng. Ev balkon detalı. Bir şey deyirəm, mən bu ev balkon detalı xoşuma gəldi. Xırda detallar var, gözəl hissələr var. Amma 10 dənə rəsmdə olub, onda olub, digər rəsmlərdə olmayan bir şey var. İmza atmışsan. Deyirsən, ən sevdiyin rəsmin budur. Elədir. Çünki niyə o bilənə imza atmamışsan? Amma çox qəşəng. Əllərinizi sağlıq, daim belə çəkməyə, yaratmaya davam edin inşallah. Aha, digər işimizə baxaq. Salam müəllimə, necəsiz? Mənim adım Arzudur. 15 yaşım var. Sizcə necədir? İlk növbədə bunu deyib ki, çox şirindir. Başına işləyib, özü çərçivəyə salıb. Bir rəssamın öz əl işinə dəyər verməyini hardan bilərsiniz? Onu çərçivələyib divara asmalıdır. Çərçivələyib, yəni onu dəyər verməlidir. Yəni çox qəşəngdir. Gözlərinə çox bəyəndim, çox qəşəngdir. Aha. Abiddən də şey işləyib. Dəvədir sahibinə bir yerdə. Fon məsələn qırmızı, qara, çox qəşəng ideyadır. Və Nərgiz də işləyib. Nərgiz günü çox qəşəngdir. Bir də zənglərdə işıq kölgəyə fikir versən, o dərinliyi versən, bilə-bir rəngisi. Bu rəsmi, aha, salam müəllimə, necəsiz? 14 yaşım var, necədir? Aha, mənzərə görürəm. Palma ağacı görürəm. Qəşəngdir. Neçə yaşım var? 14 yaşa qədər, yəni pis deyil, qəşəngdir. Bir də uşaqlar, sual verim sizə. Siz belə bir yerdə yaşamaq istəyirsiniz. Evlər də çox şirindir, ona görə ev görən kimi yaşamaq istəyirsinizmi elə belə yerdə? Aha, salam müəllimə, necəsiz? Mənim adım Fatimədir. 16 yaşım var və bu şəkli 2 il əvvəl çəkmişəm. Necədir? 14 yaşında yəqin çəkmisən də, hə. Çox qəşəngdir. Baxan kimi nə canlanır? Məsələn, bir qadında təbiəti sevin, qoruyun mənasında deyir və özü də o fondakı həm kosmos vibe verir, həm də dənizin altı vibe verir. Sizcə elə deyil? Mən çox qəşəng. Belə rəsmlər iki tərəfli rəsmlər olur. İnsan baxdıqca düşünür, ayda bu rəssam burada nə demək istəyir falan filan. Belə çox qəşəngdir. Salam müəllimə, necəsiz? Bu rəsmi 10 üzərindən qiymət verə bilərsinizmi? Saçların çox qəşəngdir. Saçındakı o aksesuar çox qəşəngdir. Sırğada burasında var. Gözlərini biraz üzünə nisbətən daha iri deməyək də uzunsun. Elə bir düzgün yerləşdirməmisən. Ona görə ondan 1 xal kəsirəm və 9 bal verirəm sənə. Çox qəşəngdir. Siz neçə verərdiniz uşaqlar? Sizcə necədir? Pinterestdə gördüm, çəkdim, 12 yaşım var. Hello Kitty-ni XX-lə eləyib, maraqlı fikirdir. Həm də sürətli çəkmə metodudur, qəşəngdir. Fərqli bir şeylər, fərqlilik qatıb. My Dravigin işidir, çox qəşəngdir. Bir sual vermək istəyirəm, bilmirəm, keçən videoda demədi. Bu sifarişlərin demək, Allah bol eləsin, çox qəşəngdir. Baxın, sevdiyim peşənin, yəni orada pul qazanmağın xoşbəxtliyi tam başqa bir şey. Onu xərcləmək də bir ləzzət. Xərcləyirsən, adam biraz buraya ağrır, amma ondan pul qazanmayın başqa şey yoxdur. Bu çox qəşəng bir şeydir. Salam, necəsiz? Aha, dedim ki, mən də bəzi şəkillərimi göstərim. 11-ci sinifəm, qabiliyyət imtahanı hazırlaşıram. Aha, 11 sinifsən, qabiliyyət. Mən ilk işim çox qəşəngdir axı, çox qəşəngdir. İşlıqlar olsun, dərinlik olsun, saçları olsun. Qabiliyyət imtahanı. Hansı ixtisas? Məncə dizayn olar. Çünki kimi dindirirsən dizayn. Pis bir şey deyil. Axırda yəni hamı dizayn, ona görə bir qəribə olur adam. BTS-ə də ver, TİM-ə də ver, hər yerə ver. Amma sevdiyim yer olsun inşallah. Salam müəllimə, necəsiz? 14 yaşım var, rəsm kursuna getməmişəm. Evdə özüm hazırlaşıram. Necə olub? Mən istəmişəm pis ola, yerlər yaxşı oldu.
Aha, çünki ondan gələn dəfə həmişə səhvlərimi deyir. Deyir ki, əl işləmə, baxın və səhvlərimi deyin, belə başa deyir. 14 yaşa görə məncə pis deyil, gözəldir. Amma portret məsələn, Heydər Əliyev çəkmisən, Heydər Əliyev saçları məsələn çox qara eləmisən. Məsələn, yaşlı bir insan çəkəndə orada ağ konturlar ata bilərsən. Ümumiyyətlə portret çəkməyə tələsmə. Çünki sənin çox belə tənqidi yanlışlıqlarına söz. Mənim özümə çox yanlışlıqlar. Ay bu filan kəsə oxşamır. Ay bu belə eləsən düzgün. Bir dəfə insanın ətrafındakı insanlar olur. Rəssamlıqla məşğul olma, bir dəfə rəssama dönürsən. Yəni əl işinin səhvlərini deməyə çalışır falan. Amma mən müəllimin mənə dediyi səhvlər qulağıma sırğa edirəm. Amma mənim sənətin heç dəxil əlaqəsi, yaxınlığın əlaqəsi olmayan bir insanın tövsiyələrini açıq bir insan deyir. Sadəcə hə deyib keçən insanlardanam. Əlbəttə ki, bəziləri haqlıdır o heç. Amma çox da belə lovğalanıb belə bildiniz hansı tip insan dedim. Şərhdə də yazarsınız. Çünki var elə insanlar. Nəysə boş verin elə insanlar. Özünüz çəkin, özünüzə inanın və daim formada işləyin. O səhvlərinizdə olmalıdır. Səhvsiz insan yoxdur. O səhvlərim var idi ki, mən buna çevirməyə çalışdım. Bir də fondakı görürsünüz, naturist onu işləməyə çalışıb, bitirməyə çalışıram, bitmir. İnşallah bitər. Aha. İkinci işində məsələn tanışdı, elə bir dəfə atmısan. Dediyim söz də yadımdadır. Hətta demişdim ki, narlar. Narlarda məsələn o biliklər. Bilik nədir? Ən parlaq hissələr var ya. Məsələn, gözündə indi məsələn işıq görürsünüz və o bilikdir məsələn. Sırğa indi parıldamır. Məsələn, onlar bilik deməkdir. Ən parlaq hissələr əlavə eləyəndə işıq kölgəni yerinə yetirsən, yerləşdirsən çox qəşəng. Məsələn, 103 detayını mən 103 illiyinə həsr eləmirsən, o detayı çox bəyəndim, çox qəşəngdir. Davam elə, afərin sən. Səhvlər açıqsansa, deməli inkişaf etməyə də meyillisən. Əla. Yəni həqiqətən afərin. Salam müəlliməm, mənim adım Zəhradır. Bir dənə sual verim. Ölkəmizdə Zəhra adında qızlar çoxdur. Fikir versin. Mən kimi dindirim, deyir adım Zəhradır. Yaxşı bir şeydir, bilmirəm, amma çox Zəhra adını çox eşidirəm. Heç bir dənə Tərana adı eşitmədim də mən. Nəysə. Quzum, adın çox qəşəngdir. Bilmədim Zəhra adın. Sən bu ad söhbətini bağlayaq. Nəysə. Və 11 yaşım var. Aha. Rəsmdə işləyirəm. Digitalda işləyirəm. Məsələn, mən bu işini çox bəyəndim. Üçüncü işim baba çox qəşəngdir. Amma quaş iş vibe verir. Digital işi görsənmir bu. Məsələn, o karandaş adama dəymədi, o boyalar yerə səpilmədi, əlim qolum batmadı, o ləzzət eləmir də, yəni. O əsnada analar sənin gördüyün işə belə ağzımıza gələn deyirlər. Müəllim sizcə necədir? Portret videosu çəkəcəm bu müddətdə. Və baxın, portret işləyib, məsələn, burun, ağız hissələrində problem var, o konturlama hissələrində problem var, amma ümumi işləmirsən də, yaşı bilmirəm neçədir. Məsələn, burada Arzu portretini işləyib, üstə də o portretin kimin çəkdiyini, məsələn, oxşatmaya çalışmısan, bu çox qəşəng bir şeydir. Amma sizə bir dənə ipucu verəcəm portret videosunda, ondan sonra daha çox oxşadacaqsınız. Belə işin çox qəşəngdir. Yaşı neçədir, yaşını qeyd edə bilmirəm. Amma çox qəşəngdir. Portret daimi formada özünü inkişaf elətdirdikdən sonra yerini tutur uşağı. Bu da bir reallıqdır. Yəni mən özümdən bunu bilirəm. Mən çox ilk portretimi görsəz deyirsiniz, ay müəllimə nədir? Deyirsiniz, həqiqətən deyirsiniz məncə. Amma indiki halımda çox razıyam. Hələ razı deyiləm əslində. Daha da yaxşısı ola bilər. Həmişə özünüzə bunu deyin. Daha da yaxşısı ola bilər. Salam müəllimə, necəsiz? Aha, adım İncidir. Nə qəşəng adım var? 10 yaşım var və özümü çəkmişəm. Necədir? Videoya qoya bilərsinizmi? Rəsm kursuna getmirəm. Aha. Flamingo, məsələn, bu balacamız 11 yaşım var, 10 yaş. Baxın, işıq kölgə anlayışı. Bax, flamingonun boyun hissəsi, arxa hissəsindəki məsələn o tündüklər falan, o işini çox bəyəndim. İşıq kölgə biz buna deyirik uşaqlar. İşıq daha həcmli göstərir və bu işində çox qəşəngdir. Roz rəng, qəşəngdir. Sizcə necədir? Art çənə. Aha, əlindəki qılıncdır. Eləməyin, rəssam adamsın, belə şeylər. Bizim qılıncımız rezak hara demişəm, boş verin. Çox qəşəngdir amma saçı falan, hörlükləri, papaq da bilmirəm nədir. Çox qəşəng görsənir. Bu qədər uşaqlar. O neçə nəfərin şəklinə baxdım, bilmirəm neçə dəqiqəlik bir video oldu. Hal-hazırda 30 dəqiqəyə çatmışıq. Böyük ehtimal videonun bəzi hissələrini kat kəsəcəm. Nəysə, digər videolarda görüşənədək hələlik. Hər birinizi çox sevirəm və şəkil çəkməyə, izləməyə, yaratmağa, daim özünüzü inkişaf etdirməyə cəhd edin, çalışın. Digər videolarda görüşənədək hələlik.